ant verən andına əməl eləyər. Yalandan and içib qaça bilmərsən, mənim həyatımı alt-üst eləyib xoşbəxtlik qapısını aça bilmərsən. Mənə kasıb deyib gedən vəfasız, kim necə olacaq bilmək olarmı? Vaxt gələr qapımı döyüb deyərsən, bağışlayın müdür, gəlmək olarmı? Qəlbimdə sevgimə ehsan verirəm. Sevgimiz ölübdür, xəbərin olsun. Sən onu öldürdün yalanlarınla, ehsanla yersin, zəhərin olsun. Əvvəllər sevəndə elə bilirdim, dünyada ən gözəl xoş şeydir sevgi. Sevginin xoşuzu gedəndən sonra əllərim boş qaldı, boş şeydir sevgi. Bir nəfər dərdimə təsəlli vermir. Əksinə dərdimə baxıb gülürlər. Etibarsız adamlar ürək qırmağı bir peşə seçiblər, yaxşı bilirlər.